Salam, ey başı dəyənəkli, qolları qandallı, ayağı çarıqlı Azərbaycan xalqı. Salamatsınız mı? Bilmirəm. 10 milyonluq xalq, onlarla dövlət, yaradan və əsirlərə meydan oxuyan qoskoca toplum, bir qrup qudurğan və doymaz gədəgüdənin əlində qalmışsınız. Bu qara günlər, qəfəs çırpıntılar və qaranlıq həyat mütləq son bulacaq. Qığılcım, bu sadəcə bir söz idi dedim. Elə belə, elə həm də elə belə dedim. 26 ildir qolunda azadlıq zəncirləri vurulan və qəfəsə salınan xalqıma salam olsun. İç mal verilişi efirdədir. Lütfən, iç mal deyərkən ağınıza mal içmək deyil, iç materiallar izləmək gəlsin. Dərdlərinizin dərmanı olan Kanal 12 izləyirsiniz. Studiyada Arzu Sayadoğludur. Gəlin görək, bugün iç malın hədəf taxtasında nələr və kimlər var? Cərimələrin artırılmasından, xarici dövlətlərə edilən milyonlarla yardımdan, büdcədən şübhəli şəkildə silinən tender oyunlarından, milyardlardan, xalqın kütləvi şəkildə cərimələnməsindən, koronavirusa görə dövlətdən yardım alan, kasıblayan indiki və keçmiş nazirlərin ailə üzvlərindən, Türkiyə qoşunlarının Azərbaycana gəlməsi kimi şad xəbərdən, operativ qərargahın xalqın başına gətirdiyi oyunbazlıqdan, cərimələrin iki dəfə artırılmasından, xalqı ittiham edən nazir mavinindən və Londonda şirkətlər üzərinə şirkətlər açan atası metro şefi olan Məmiroğlu Həbib Hüseynzadədən danışacağıq bugün. Son vaxtlarda Azərbaycanda tarixi hadisələr olur və hakimiyyətin xalqa qarşı qəddarlığı, maddi yezitliyi davam edir. Bu günlərdə məlum oldu ki, iş yerlərini qapadaraq, evdə işsiz və ac qalın deyərcəsinə davranan hökumətimiz, sən demə, 30-dan artıq ölkəyə maddi humanitar yardım edib. Eşidirsiniz, ey Azərbaycan xalqı, 30-dan artıq ölkəyə. Ancaq bir Azərbaycanı dolandırmaq, yaşatmaq istəmirlər. Təxminən 100 milyon civarında yardımdan söhbət gedir. Biləsiniz, ancaq xalqa gələndə əlləri gəlib vermirlər. Milli Məclisi əlində alətə çevirən Nazirlər Kabineti yanında operativ qərargah qanundan kənar etdiyi korona önləmlərini parlament adlı bu qurumun əli ilə legitimləşdirir və xalqa qarşı cərimələri 20% yüksəldir. Bu arada Qurban Bayramı ilə əlaqədar deputatlara aylıq maaşından əlavə 549 manat da al gülüm sənə deyə hədiyyə edildi. Parlamentə gəlib mürgü vurmaqdan, xalqın əleyhinə qanunlara imza atmaqdan, ermənilərə körpü salmağa hə deməkdən başqa Milli Məclisin sədri Sahibə Qafarova, Səməd Seyidov və Sevinç Fətəliyeva ilə birgə xalqa xəyanət edərcəsinə 20 yanvar qırğınında xalqımızın qanını tökən cinayətkar Yevgeni Primakovun 90 illik il dönümü şərəfinə es yarışmasına qatılmaqdan başqa əllərindən nə gəlir ki? Əlbəttə ki, heç bir şey. Millətə qənim kəsilənlərə vəzifə, orden, medal verirlər. Siyasətləri Azərbaycan xalqına düşmən olmaq, millətin qanını axıdanlara isə əksinə, onları sevindirmək, saxta tarix yaradaraq dost kimi təqdim etməkdir. Duşu, yəni soluğu sərt cəzalarda görür əhlasız həzrət hökumətimiz. Karantin boyunca 75 min vətəndaşı cərimə et, sonra da bu statistik açıqlamalarla eyni zamanda 200 mindən artıq insana 190 manat verilməsini tirajla. Necədir sizin üçün? Xalqdan alıb, xalqa verirlər. Ancaq bunun yerinə saytlara, media qurumlarına tapşırıq verirlər ki, Qərbdə koronavirusun ikinci dalğası haqqında geniş material, yazılar, xəbərlər, verilişlər versinlər. Büdcədəki milyardları tam silib ciblərinə doldura bilməyiblər axı. Karantini elə həm də bu səbəbdən uzadırlar. Xalq zülm çəksə də olar, tək ki bizim ciblərimiz şişsin təfəkkürü ilə. Xaricilərə gəlincə isə onlara müftə büdcə pulları ilə bordamağa ürəkdən baş üstə deyirlər. Ancaq xalqın boynuna xalta keçirirsiniz, cənablar. Bunu mütləq sizə ödətdiriləcək bir bədəli olacaq. Millət işsizlikdən ney ilim, ney havasını zarıldayır, siz isə keyfim keyf. İki fərqli Azərbaycan var. Millətin keçməkeşli çətin problemləri, qayğılarla dolu borç həyatı və qızılın, yağın balın içində üzən oğru və qudurğan məmurların lüks dəbdəbə keyfi. Ermənilər Xankəndindən Xocavənd rayonundan işğal altındakı Bərdaşen adlandırılmış Qarakənd kəndinə gedən yolun bir hissəsini
asfaltlamağa başlayıb. Qarabağda turizm zonaları yaradırlar, məktəblər tikirlər, yallı gedirlər. Ən betəri isə yerləşim sahələri, yaşayış məhəllələri salırlar. Siz isə xalqımızı borca salırsınız. Sual edirəm, cənablar, nəyə görə hər doğulan körpə bütün toplumumuzla birlikdə Azərbaycanlının xaricə 1700 manat civarında borcu olmalıdır? Hesabatını xalqa niyə vermirsiniz ki, bu borc hardan yaranıb? Xalqa haçan müftə 1700 manat verdiniz ki, bu borcu indiki və gələcək nəsillərin belinə yükləyib, özünüzə xanedanlıqlar qurursunuz? Ancaq televizoru açırsan boş-boş təriflər, qorxaqlıqdan doğan yalanlar havada uçuşur. Milçək özünə yer tapmır. Sadə vətəndaş belə qarnı ac, amma dili tox kimi danışır. Axşam işdən evə gəlirsən, Facebookunu açırsan, filan nazir filan kəsi döydürdü. Azərbaycanlı deputat Dubayda villalar aldı. Gənc öz sevgilisini öldürdü. Qısqanc ər arvadını qətlə yetirdi. Qarabağ qazisi imkansızlıqdan şikayətçidir. Filan hüquq müdafiəçisi həbs edildi. Azərbaycan rüşvət alan ölkələr sırasında filanıncı yerdədir. Gənc fəal azadlıqdan məhrum edildi. Bakıda 1000 dollara yeni servisli bar eskort xidməti göstərir və s. və alayxır kimi xəbərlər. Şərt o deyil ki, bu qədər haqsızlıqları muzlu mətbuat tənqid etsin. İstəyib, istəməsə belə. Gündəm bir ölkənin durumunu ortaya qoyur. Biz bunu mu haqq etmişdik? Buna mı layiq idik? Nefti, qazı, qızılı, sərvətləri, yaxşı yaşamağa layiq olan və s. insanları olan Azərbaycan vətəndaşının beynindəki sual axşam evə nə apara biləcəm mi olmalı idi? Niyə bu yayı harada dincələcəyəm? Yox, dünyada hansı kəşfi etsəm, dünya məndən və ölkəmdən danışar? Yox, Azərbaycan üçün Avropada və dünyada daha nələr edə bilərəm? Yox, necə edə bilərəm ki, bütün dünyada erməni riyakarları və qondarmaçıları ifşa olunsun? Yox, Qarabağın işğaldan azad olunması üçün daha nələr etməliyəm? Yox, məhz necə edim ki, axşam evə ailəm üçün bir tikə çörək aparım olmalıdır. Bugün xalqı daha yaxşı yerlərə gətirməkdənsə bir parça çörək düşüncəsinə yuvarlayıb, sanki dəryada çabalayan balıq olmağa məhkum etmisiniz, cənablar? Bu obrazı xalqa siz cızdınız, siz fırçaladınız, necə ki, saxtakarlıqlarınızı və yalanlarınızı manaladığınız kimi. Bugün Azərbaycan iflic edilmiş bir xəstə durumundadır. Xalq isə koma vəziyyətində. Niyə dövlətin hüquq siyasət sistemini darmadağın etdiniz? Cənablar, maskaları pulsuz paylamaqdansa həm maska satışından elə, həm də xalqı cərmələməkdən milyonlar qazandınız. COVID-19 testlərini isə Ramin Bayramlı və digər məmurların sahib olduğu mütləq həmin xəstəxanalarda etməli olduğunu açıqlamışsınız və buna məcbur bıraxmışsınız xalqları. Milyonlar onların cibinə axır. Korona testi biznesi 770 mindən artıq insan test edilib. Haradadır bu pullar? Xalq ölüm ayağında, siz isə xalqın ölümü üzərindən özünüzə milyardlar qazanmağın peşindəsiniz. İnsanlarımız intihar edir, imdad diliyib özlərini yandırır, ancaq şəpələ qulaqlarınızla xalqın dərdlərinə çarə olmursunuz ki, olmursunuz. Çünki bununla sübut edirsiniz ki, siz bu xalqa yaşamağı deyil, ölməyi layiq bilirsiniz. Yaz bu elanımı da bir kağıza, açmışam reydə geniş bir mağaza, çox ucuz qiymətə hər şey satıram. Ay alal, məmləkəti rey satıram, söz mənim, ev mənim, əsrar mənim, satıram, dövləti qacar mənim. Kimə nə dəxli ki, mən şey satıram? Ay alan, məmləkəti rey satıram. Allah Mirzə Ələkbər sabirimizə rəhmət etsin. Dəyərli seyircilər, siz də yazın bu verilişimizi biri kağıza, açıbdır Londonda geniş bir mağaza. Sizə kimdən danışım, nədən danışım? Londonda böyük ərazilər alaraq binalar tikdirən metro şefi Zaur Hüseynovun 28 yaşlı növcavan oğlu Həbib Hüseynovdan. Bu günlərdə yerli mətbuat yazdı ki, Maliyyə Nazirliyinin açıqlamasına görə pandemiyadan ziyan çəkən dövlət şirkətləri maliyyə dəstəyi çərçivəsində Bakı metropoliteninə də 2 milyon 600 min manat ilkin maliyyə dəstəyi ayrılıb. Təbii ki, metro işləmir, bəs pullar hara gedir deyə sual etməyə yerinə düşür.
Məlum olub ki, Bakı Metropoliteninin rəisi Zaur Hüseynovun Londonda yaşayan 28 yaşlı oğlu Həbib Hüseynzadə ötən ay İngiltərədə böyük həcmdə yeni investisiya anlaşması imzalayıb. İyunun 29-da bununla bağlı razılaşma əldə edilib. İyulun 21-də isə müqavilənin tələblərinə uyğun olaraq ödəmə Britaniyanın Barclays Bank UK PLC bankı vasitəsilə icra edilib. Xəbərə görə 41 səhifəlik müqavilənin şərtləri əsasında vəsaitin həcmi və hansı məqsədlə köçürülməsinin detalları məxfi saxlanılır. Xalq gerçəkləri bilməməli axı. Deyək ki, Metropolitin rəisinin oğlu tikinti və daşınmaz əmlak biznesi ilə məşğul olur. İndiyədək Callington yaxınlığında Downgate-də böyük ərazini satın alaraq çoxsaylı evlər tikib, satışa çıxarıb. Zaur Hüseynov 27 fevral 2014-cü il tarixli 290 saylı sərəncamı ilə Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin sədri vəzifəsinə təyin edilib. Yaddaşınızdadırsa, Əlahəzrət kresloya əyləşən kimi ilk işi Məmməd Əmin Rəsulzadənin heykəlini metrodan azıtmaq və hakimiyyətə yarınmaq olan bu növcavan Zaur bəyə deyən olmadı ki, tələsmə Zaur, tələsmə. O tarixi milli heykəli yad sovetlər belə götürməyə cəsarət etmədi, ancaq siz bunu etdiniz. Xəbərə davam edərək bildirək ki, Zaur Hüseynovun gənc oğlu Həbib Hüseynzadə Pinnacle West Limited-i 2016-cı ilin fevralında 24 yaşında təsis edib. Siz 30 il çalışıb üst otaqlı mənzil ala bilmirsiniz özünüzə, ancaq papanın gül balası hələ 24 yaşında binalar alır. Özü də tuzbala milyarderlərin bulunduğu Temza sahilinin üzərindəki mənzərəli şəhər olan Londonda. Uşaqda fərasətə baxırsınız. Yeri gəlmişkən, oğurluq şübhəli yeyintilərlə bağlı mətbuatdan oxuyuruq ki, keçmiş Heydər Babayevdə öz xələfindən geri qalmır. 50 milyonluq nəhəng işıltılı villası da varmış bu adamın. Oğlu Emin Babayev bu günlərdə Böyük Britaniyada Uelsdə böyük bir meşəli ərazini alaraq ekoturizm sektorunda da öz biznesini qurub, oxudum ki, və bu işdə mən də varam deyib. Keçmiş müdafiə naziri elə Səfər Əbiyevin oğlu da onlardan geri qalmır. 19 milyonluq əmlaka da o sahibimiş. Hesabat, izahat, cinayət prosesi başlatmaq yoxdur ancaq. Sanki belə də olmalı, uğurlanmalı imiş. Həmçinin mətbuatdan oxuyuruq ki, Azərbaycanda deputatın arvadı və qızı bir gündə 12 mənzil alıb. Bir gündə. Deputat Əliağa Hüseynovun həyat yoldaşı Elmira Hüseynova və qızı Esmirə Əliyevanın adları qarşı durmada hallandı həmin xəbərdə. Bu günlərdə daha bir xəbər oxuduq ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin muavini Anar Əliyev xalqı itham edir. İşləmək əvəzinə 190 manat tələb edir, deyir. Elə bu arada sizdən soruşuram. İndi bu əfəndiyə Əhalinin Sosial Müdafiəsi Nazirliyinin rəsmisi deyə ya ittihamlarla hücum çəkmə rəsmisi? Sualı sizə buraxıb verilişə qaldığım yerdən davam edirəm. Kənd cəmatı üçün hər cür imkan yaradılsa da, ocaq onlar nədənsə işləmək istəmirlər. Deyə digər bir ittihamla isə vaxtı ilə Milli Məclisin deputatı Mirkazım Kazımov ifadələr səsləndirmişdi. Hər cürə şərait özdə. Yeyən, talayan məmurların özləri olur. Ancaq günahı xalq daşımalıdır, deyirlər. Yəni, biz daşıyıb oğlayacaq, ancaq günahkar da siz olacaqsınız, ey xalq. Edilən ittihamlar göz önündədir. Finlandiya 4 günlük iş rejiminə keçməyi, digər dünya ölkələri yeni texnologiyaları, Marsa uçmağı, başqa-başqa üfüqlər vəd edən digər mövzuları danışır. Biz isə mağara təfəkkürü ilə yaşayan mədəm də olsun. Düşüncəli acgöz məmurların talanlarını, cinayət oğurluqlarını eşitməyə məhkum qalmışıq. Ay cəmat, xəbəriniz olsun ki, sən demə indiki və keçmiş nazirlərin imkanı yox imiş. Koronavirusa görə onlar da dövlətdən maddi yardım alıblarmış. Sabiq Ekologiya və Təbii Sərvətlər Naziri Hüseynqulu Bağırovun ailə üzvləri, məsələn. Bu xalqın büdcəsini ağlatmağın ən rahat və yayğın forması tez bazar kukla şirkətlər qur, büdcənin pullarını saxta tenderlər keçirərək öz şirkətlər və verir. Sonra da oğurladığın pulları, milyardları xaricə daşı. Tipik bir yap beyni. Əməlləri ilə adamlar
deyil, Qarınlar Partiyası yaradan iktidarın alanı getdikcə daralmaqdadır. Tender demişkən, tender oyunları ilə deputat Mahir Abbaszadə rəhbəri olduğu fondun 15 milyonluq sifarişini öz şirkətinə verib. Bu haqda tanınmış jurnalist Cavanşir Həsənli məlumat verib. Onun sözlərinə görə az inşaat envi məhdud məsuliyyətli cəmiyyəti, həm də məsuliyyətsiz cəmiyyəti son bir il ərzində məcburi köçkünlərin Sosial İnkişaf Fondunun elan etdiyi 15 milyon manatlıq 3 tenderin qalibi elan edilib. Elə son günlərdə dini qurumların iş üzrə Dövlət Komitəsi də onlardan geri qalmayıb. Bu ilin may ayında həmin qurumun 5 tender keçirməsi və din, imam, inanc pərdəsi altında 5 şirkətə 896 min manatı paylaması da diqqətimizdən yayınmadı, təbii ki. Kəramətə baxın ki, tenderlərin 4-ü eyni gündə baş tutur. Şirkətlərin hüquqi ünvanı eynidir və hamısı 2020-ci ilin fevral ayında yaradılıb. Hətta dırnaq arası təsadüfə baxın ki, şirkətlərdən ikisi eyni ünvan və eyni gündə təsis edilib. Tenderlərin xərcləndiyi sahə isə seminarlar, konferanslar və treyninglərdir. Özünüz bilirsiniz ki, artıq 6 aydır ki, ölkədə heç bir toplantı, konferans keçirilmir. Karantinə görə qadağandır. Ancaq qınaq, saxtakarlıq qorxusu yoxdur deyə dağıdırlar, yağmalayırlar büdcəni. Ancaq bu günlərdə xəbər oxuduq ki, hakimiyyət baş nazir vəzifəsinin icraçısı Əsədov əlinin sərəncamı ilə beynəlxalq arenalarda daim erməniləri dəstəkləyən terrorçu Daşnaküstün partiyasına öz ərazilərində çalışmaları üçün izin verən Livana alın sizə 1 milyon deyərək pul ayırır. Ermənipərəstlərə milyon-milyon pul ayıran hökumətimiz 6 aylıq karantində öz xalqına xor baxmaq, cərimələmək, polislərcə evlərə baskın etdirilərək döydürmək, qanını axıtmaq bacarığını sərgilədi. Necə deyərlər? Heç nə unudulmur, heç nə yaddan çıxmır. Bu qədər acınacaqlı xəbərlərin içində bir xoş xəbər isə qardaş Türkiyə əskərlərinin ölkəmizə gəlməsi oldu, təbii ki. Ölkəmizin güvənliyinin əsas güvəncələrindən olan qardaş ordumuz ölkəmizdə daha uzun müddətli qalaraq soydaşlarına öz tarixi, milli görəvlərini daha şərəfli yerinə yetirmək yükümündədirlər, sanıram. Ürəyin atlanacaq, qürrələnəcək, zövq alacağın xəbər bax budur. Beləliklə, İçmal verilişi tamamlanmaq üzrədir. Studiyada mən idim Arzu Sayadoğlu. Hər zaman sevincli xəbərlər eşidəsiniz, dəyərli izləyicilər. Gün o gün olsun ki, Azərbaycan xalqı azadlığa, demokratiyaya qovuşsun deyib sizinlə vidalaşıram. Oyanmaq hələ də gec deyil. Hə, yat deyil, həyat zamanıdır.